Təşəkkür edirik ətraflı məlumata görə. Qeyd edək ki, Səhiyyə Nazirliyi də hadisə ilə əlaqədar açıqlama verib, qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Pərviz Əbubəkirov yaralıların vəziyyəti ilə bağlı danışıb. Hadisə 4 mərtəbəli yaşayış binasında olub və ilkin olaraq dağıntıların içindən bir meyit, bir yaralı çıxarılıb. Meyit ölən adam da hərbiçi idi, yaralı da hərbiçi idi. O yaralının vəziyyəti ağırdı, hal-hazırda reanimasiyadadır, amma hərbi hospitalda yerləşdirilib hərbiçi olduğuna görə. Bu dəqiqə bir 10-15 dəqiqə bundan qabaq, 12-yə ardası 5 dəqiqə işləmiş məlumat daxil oldu ki, daha 2 meyit tapılıb. İlkin ehtimallara görə ana və oğul meyididir. Oğulun 25 yaşı var, ananın yaşı barədə hələ ki məlumatımız yoxdur. Gəncə Səhiyyə İdarəsinin, Gəncə Təcili Tibbi Yardım Xəstəxanasının 6 briqadası olub hadisə yerində. 6 briqadası olub, həkim briqadası hadisə yerində və dağıntıların içindən o yaralı çıxarılanda da onlar orada olublar. Hətta ilkin müayinələrini də eləyiblər onun. Amma ondan sonra hərbiçi olduğuna görə onu götürüb aparıblar hərbi hospitala.